2015-ci ildə qəbul imtahanı verəcək abituriyentlərin test tapşırıqlarının sayında dəyişikliklər olacaq. Bunu tələbə qəbulu üzrə Dövlət Komissiyasının sədri Məlikə Abbaszadə bugün keçirdiyi mətbuat konfransında bildirdi. Komissiya sədri onda dedi ki, 2015-ci ilin qəbul imtahanlarında uyğunluğu müəyyən etmək tapşırıqlarının sayının bir ədəd azaldılması və hər ixtisas qrupunda üçüncü bir fəndən açıq tipli test tapşırıqlarının istifadəsi planlaşdırılır. Birinci qrupda fizikada və riyaziyyatda açıq tipli test tapşırığı var idi. Bu ildən isə kimyada da tətbiq olunacaqdır. İkinci qrupda indiyə qədər riyaziyyat və coğrafiyada var idi. Burada ana dilində də açıq tipli test tapşırıqları tətbiq olunacaq. Üçüncü qrupda da ana dili əlavə olunur. Dördüncü qrupda indiyə qədər bizdə riyaziyyat və kimya üzrə açıq tipli test tapşırıqları var idi. Dördüncü qrupda açıq tipli test tapşırıqları biologiya fənni üzrə tətbiq olunacaqdır. Məlikə Abbaszadə dedi ki, imtahanın məzmunu ilə bağlı tətbiq edilən bu yenilik test bloklarının mürəkkəblik dərəcəsinə təsir etməyəcək. Mətbuat konfransında gələn il orta məktəblərin 11-ci siniflərində təhsil alan şagirdlər üçün buraxılış imtahanlarının sayının artırıldığı da bildirildi. 9-cu siniflər üçün buraxılış imtahanları fənlərinin sayında isə dəyişiklik olunmayıb. Artıq Təhsil Nazirliyi tərəfindən demək onların tələbə əsasında üçüncü fən müəyyənləşibdir. Üçüncü fən xarici dil fənni olacaqdır. Və təhsillərini davam edən uşaqlar üçün bu elə də bir problem yaratmayacaq. Çünki bizdə qəbul imtahanlarında demək bütün üç qrupda xarici dil fənni var. Daha bir yenilik isə odur ki, bu tədris ilindən orta ixtisas təhsili müəssisələrinə qəbul 11-ci sinif üzrə buraxılış imtahanının nəticələri əsasında aparılacaq. O ki, qaldı buraxılış imtahanlarının keçiriləcəyi tarixə, komissiya sədri bildirdi ki, bu imtahanların Bakı 2015 ilk Avropa oyunlarından əvvəl keçirilməsi nəzərdə tutulur. İmtahanın tarixinin hələ müəyyənləşdirilmədiyini deyən Məlikə Abbaszadə hazırda bununla bağlı Təhsil Nazirliyi ilə müzakirələrin aparıldığını bildirdi. Sevinç İskəndərova, Vüsal Vidadoğlu, Anar Şahbazov, Cavid Abbasov, Azərtac.